Bir məsələ var, sahibəyəm. Ermənistan tərəfi bu təhlükəsizlik məsələsini etnik ermənlərin təhlükəsizlik məsələsini müəyyən mənada öz müqəddəratını təyin etmə məsələsi ilə qarışdırmağa çalışırlar. Ya orada onlarla heç köçkünçü mərhələdə olan söhbətlərdə Ataxanım çox üz istəyirəm, sənin çox onu dəqiq ifadəladı ki, insan hüquqları məsələsi ümmatla universal bir prinsipdir. Dəqiq prinsipdir. Və heç təəccüblü deyil ki, niyə Şarlül Müshelin bəyanatında bu yer alır. Niyə? Çünki aydındır məsələdir ki, Paşinyan orada qaldırdığı məsələlərdən birisi Azərbaycan arasında yaşayan ermənlərin taleyidir. Və niyə Paşinyan bunu qaldırmağa məcburdur? Çünki ölkədəki müxalifət müxalifət qüvvələri məhz bununla istifadə edərək Paşinyana təzyiq göstərir. Bəl. Ki güya onların vaxtında Qaraqabğ ermənləri güya ki tən arası müstəqil olublar Hı. və Paşinyan yalandan sonra uduzub Paşinyan bu e, müstəqilliyi. Və əslində Şarl Milşelin bu ifadələri işlatması və Qarabağda yaşayan erməni əsilli vətəndaşları xatırlatması Ermənistan auditoriyasına bir ismarışdı. Onlara yönəlik ifadələrdi. Yəni e, ermənistandakı müxalif siyasi qüvvələr başa düşsün ki, Avropa İttifaqı da həmin vətəndaşları Azərbaycanın yurisdiksiyasında olduğunu qəbul eləyir. Paşenyandan tələb etməsinlər ki, niyə onlara e, müqəddəratını təyin, e, təyin etmə hüququ verilməş. Bu əlbəttə müqəddəratını təyin etmə hüquq onlar onu 30 il qabaq irəli sürəndə də bilərdik ki, absurd məsələdir. Amma indi o vaxt onları dəstəkləyən qüvvələr onlara ümid vermişdi və onlar da gətirdilər. Amma bütün bunlar oyundu sonda, siyasi oyundu. Yəni bu məsələdə Avropa İttifaqı ilə Bakının mövqeyi üst üstə düşür.